Azərbaycan, Rusiya və Ermənistan liderlərinin Soçidə keçirilən üç tərəfli görüşündə birgə bəyanat qəbul edilib. Sənədə əsasən, tərəflər indiyənədək əldə olunmuş razılaşmaların icrasına sadiqliklərini bir daha ifadə edib. Mövcud problemlərin həll istiqamətində əlavə səylər göstərməyə razılaşıblar. Biz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyan və Rusiya Federasiyasının Prezidenti Vladimir Putin 2022-ci il oktyabrın 31-də Soçidə görüşdük və 9 noyabr 2020, 11 yanvar və 26 noyabr 2021-ci il üzrə üst tərəfli bəyanatların icrasını müzakirə etdik. Azərbaycan-Ermənistan münasibətlərinin hər tərəfli normallaşması Cənubi Qafqazda sülhün, sabitliyin, təhlükəsizliyin və davamlı iqtisadi inkişafın təmin edilməsi naminə bütün bu sazişlərə ciddi əməl etməyə bir daha sadiqlik nümayiş etdirilib. Biz humanitar məsələlər də daxil olmaqla qalan vəzifələrin təcili həllinə yönəlmiş əlavə səylər göstərməyə razılaşdıq. Bəyanatda Rusiya sülh məramlarının bölgədəki rolu xüsusi olaraq vurğulanıb. Həmçinin tərəflərin güc tətbiq etmə və güc tətbiq etmə ilə hədələmədən çəkinmələri, bütün problemləri istisnasız olaraq bir-birinin suverenliyi və ərazi bütövlüyünü qarşılıqlı şəkildə tanımaq prinsipi əsasında həll etmələri razılaşdırılıb. Bəyanatda Rusiya sülh məramlarının kontingentinin yerləşdiyi zonada təhlükəsizliyin təmin edilməsinə əsas töhfəsi qeyd edilir. Onun regionda vəziyyətin sabitləşdirilməsi istiqamətində vacibliyi vurğulanır. Biz güc tətbiq etməkdən və ya onun tətbiqi ilə hədələməkdən çəkinməyə bütün problemli məsələlərin BMT nizamnaməsinə və 1991-ci il Alma-Ata bəyannaməsinə uyğun olaraq yalnız suverenliyin, ərazi bütövlüyünün və sərhədlərin toxunulmazlığının qarşılıqlı tanınması əsasında müzakirə edərək həllinə razılaşdıq deyə sənəddə bildirilir. Bununla yanaşı bəyanatda regionda davamlı və uzunmüddətli sülhə nail olmaq üçün Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında sülh müqaviləsinin bağlanmasına fəal hazırlığın vacibliyi deyilir. Tərəflər arasında mövcud imkanlar əsasında qarşılıqlı məqbul həll yollarının axtarışının davam etdirilməsi razılaşdırılıb. Rusiya Federasiyası buna hər cür kömək göstərəcək. Liderlər Rusiyanın yardımı ilə ictimaiyyət nümayəndələri, ekspertlər və dini liderlər arasında dialoqun davam etdirilməsi üçün Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında müsbət atmosferin yaradılmasının habelə iki ölkə xalqları arasında etimadı gücləndirmək üçün üst tərəfli parlamentlər arası təmasların başlanmasının vacibliyini qeyd ediblər. Həmçinin Azərbaycan və Ermənistan liderləri Rusiyanın bu ölkələr arasında münasibətlərinin normallaşmasına Cənubi Qafqazda sabitliyin və rifahın təmin edilməsində bundan sonra da hər cür töhfə verməyə hazır olduğunu alqışlayıblar.